Dəyərli kanal izləyicilərimiz, Masazır qəsəbəsində hal-hazırda Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində 4 otaqlı həyət evi təqdim edirəm sizlərə. Sənədli evdir, çıxarışımız var, qanun notarial qeydiyyat qısa qalacaq. Ümumi 2 sotda inşa olunub, həyətini göstərim sizlərə. Əl qapısı ayrıdır, pultla darvazası ayrıdır. Ağaç gül üçün bu hissəsində ayrıca bir yer var. Ev yerdən gördüyünüz kimi hündürdür. Və evin qarajıdır, yuxarı ilə qarajın arasında monolit betondur. Tikintinin anlayışı olanlar dərhal başa düşəcək söhbət nədən gedir. Yəni keyfiyyət önəm verilib. Qaz, su, işıq var, kanalizasiya var. Geniş evdir. Qarajına ən azından 2 maşın rahat şəkildə keçə biləcək. Tam etdənib. Həyətində tam eti var. Yaxınlığında Yeni Bakı kompleksidir. Və 4 nömrəli məktəb də var. Şəhərə gedən 525 nömrəli avtobus da var. Evin üz görünüşünü bu hissədən sizlərə təqdim edeyim. Evin təmiri yenidir. Təmirdən sonra yaşayış olmayıb. Aşağıda pləkənin alt hissəsində burada bizdə kombi otağıdır. Belə bir kombi otağı yeri var. Düşünülmüş tərzdə tikilib. Evin aşağısında, qarajdan başqa aşağısında belə bir köməkçi sahəsi var. Yəni buranın ayrıca özünün qapısı var. Dəmir qapıdır. Burada bizdə sanitar otağıdır, hamam otağıdır. Yuxarının təmiri əladır. Aşağı bu vəziyyətdə veriləcək. Aşağıda da belə bir köməkçi sahəsi var. Lazım olsa aşağıda nə bilim belə deyək, kirayə də vermək olar. Çünki bunun burada dəmir qapısı var, çölə açılır. Çölə açılan belə qapısı var. Burada mətbəx üçün yerdə qoyulub. Kombi xəttləri burada atılıb. Və ən əsası odur ki, evə lazım olan tikinti materialların hamısı keyfiyyətlidir. Monolit betondur, bir daha vurğulayım. Döşəmə burada da betondur. Keyfiyyətli evdir. Evin qiyməti video görüntülü məlumat yerində var, nəzər salıb baxa bilərsiniz. Yerində də baxdıqdan sonra evə endirim sahibi tərəfindən əldə olunacaq. Və istərdim indi videonun bu hissəsini dayandırım. Sizlərə evin tikiş haqqında olan görüntüləri təqdim edim. Evin üz görüntüsünü son dəfə sizlərə göstərim. Hal-hazırda siz evin tikiş haqqında olan video görüntünü izlədiniz. Evin tikilişi çox gözəldir. Ən əsas odur, cüt daşla inşa olunub. Kürsüdən qalxırıq yuxarı. Həyəti bir daha bu hissədən göstərim. Yeni Bakı yaşayış kompleksidir. Və daxil olaq evin içinə. Evin içi tam təmirdir. Döşəmə bu hissədə qranitdir, axıra qədər. İsti poldur. Evin içinin hündürü 3 metrdən çoxdur. Evin bu hissədə ayrı-ayrı mərtəbələr üçün avtomatları ilə qoyulub. Yəni aşağı mərtəbənin və yuxarı mərtəbənin işıq avtomatları tam fərqlidir. Qoşa qapıdır, arxasında bizdə qonaq otağıdır. Qonaq otağına daxil olmuşuq, gözəl qonaq otağıdır. Döşəmə burada laminatdır. Böyük pəncərə iləndir. Pəncərələr də birbaşa öz həyətinə baxır. Pəncərələrin qıraqları alt hissələr mərmərdir. Kombi xəttləri burada da çəkilib, tam hazır vəziyyətdədir. Və açılan pəncərələr də var. Qonaq otağına baxdıq. Ardıcıl şəkildə digər otaqları sizlərə təqdim edeyim. Və bu hissədən sizlərə girişdə mətbəx hissəsini təqdim edeyim. Mətbəximiz tam təmirdir. Burada da döşəmə qranitdə alt isti poldur. Böyük pəncərə iləndir. Olmayanlara qismət gözəl bir evdir, öz həyətinə baxır. Və mətbəxin də burada cəriyan xəttləridir, aspirator üçün cəriyan xəttidir, su xətti, kanalizasiya xətti, kombinat, kollektiv sistem, hamısı burada quraşdırılıb, tam hazır vəziyyətdədir. Evi alandan sonra dərhal köçmək mümkündür və sayğasıların da hamısı qoyulub. Bir daha təkrar edeyim, yaxınlığında 4 nömrəli orta məktəb var, Yeni Bakı kompleksinin yaxınlığında. Və şəhərə gedən avtobuslarımız da var. Bu bizim ən kiçik yataq otağıdır. Bu gördüyünüz əşyalar götürüləcək. Evin yuxarıda hər bir otağın ayrıca kombi xəttləri ayrı-ayrılıqda çəkilir. Bizim burada da digər yataq otağımızdır. Orta ölçülü yataq otağıdır. Fikir verirsiniz, pəncərə hamısı açıqdır. Bağlı pəncərəsi yoxdur. Yəni burada yoldur. Gələcəkdə burada işin tikilməyəcək yoldur.
Və keçirəm azlı şəkildə sizlərə hamam otağını təqdim edin. Böyük bir hamam otağıdır. Burada duş kabinəti üçün yerdə qoyulub ayrıca. Və sonuncu yataq otağını göstərəcəm. Evimiz 4 otaqdır. İçi 100 kvadratdır. 2 sotdadır. Qiymətdə video görüntünün məlumat yerindədir. Nəzər salıb baxa bilərsiniz. Evə də baxdıqdan sonra qiymətlə bağlı endirim də əldə olunacaq. Sonra qədər sizlərə təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.